Həmişə hamı elə fikirləşir ki, yaxşı futbolçu olmaq üçün gərək çoxlu məşq edəsən. Doğrudur. Amma hər şey bununla bitmir. İşlərin yağ kimi getməsi üçün gərək seçimini düzgün edəsən. Məşqlərdə tökdüyün tər hədər getməsin deyə qidalanmana fikir verməlisən. Hər zaman Mahirin yeməklərini ləzzətli və sağlam etməyə çalışdım. Bu məsələdə həmişə sadiq köməkçilərimə inanmışam. Yəqin elə ona görədir ki, Mahir də sürətlə inkişaf edir. Həm məni, həm ölkəmizi qürurlandırır. Mən gəldim. Nə var yeməyə? Mahirin ən sevdiyi yeməklərdən birini, yarpaq dolmasını əridilmiş məktəb yağı ilə hazırlayıram. Çünki sağlam qidalanmaq üçün Mahir köməkçim Supersundur. Supersun, övladlarının sağlam gələcəyini düşünən analara təşəkkür edir.